Bəxtiyar Vahabzadə, Sevdinsə şeiri. Sevdinsə, 5 il, 15 il nədir? Bütün ömrün boyu gözləyəcəksən. Nə boyda zülm etsə sevgili sənə, sevdinsə, hər zülmə döz deyəcəksən. Sevdinsə kölgəyə dönüb hər zaman, sən onu hər yerdə izləyəcəksən. Sevdinsə qəm içib dərd olacaqsan. Onu unutmağı unutacaqsan. Zərərin xeyirdir, xeyrin zərər. Sevdinsə, günahın içində haqsan. Onu unutmağa çalışsan əgər, sən özün özünü unutacaqsan. Sevdinsə, qanqalı gül biləcəksən. Hər əsən yarpağa kövrələcəksən. Sevdinsə, nə dünən, nə də bugünsən. Sevdinsə, həmişə sən gələcəksən. Sevdinsə, bir ömrün ilk sabahısan. Dünyanın ən böyük xeyirxahısan. Səsləndirdi Aynur İsmailova.